Qazaxıstanda etiraz aksiyaları zamanı insanların sıx olduğu yerə atıcı silahlardan atəş açılmasının görüntüləri yayılıb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Atır Çanlinin jurnalisti Gülsüm Xəlilova öz Twitter hesabında paylaşım edib. Görüntülərdən kriminal dairələrdə Arman Diki kimi tanınan avtoritet Arman Cumageldiyevin etirazçılar arasında çıxış etdiyi görünür. Onun çıxışı zamanı atəş səsləri eşidilir və insanlar arasında qarışıqlıq düşür. Qeyd edək ki, Arman Diki 7 yanvarda Qazaxıstan polisi tərəfindən saxlanılıb.